olun değerli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanda təmirdən yeni çıxmış bir mənzil çəkib sizə təqdim edirəm. 71 kvadratdan ibarətdir bu mənzil. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Çox gözəl bir kvadratdır, yaxşı da təmir olunub değerli izləyicilər. Yer parket döşənilib, 6 mərtəbəli binada yerləşir, liftli binada. Bu mənzilin mərtəbəsi isə 2-ci mərtəbədir. Mərtəbənin aşağı sevənlər üçün çox yaxşı bir variantdır və yaxşı qiymətə təklif olunur. Tam prospektin kənarıdır. 2 yerə baxışı var değerli izləyicilər. Buradan eyvana çıxışıdır. Yaxşı mənzildir. 71 kvadratdan ibarətdir. Tam mərkəzli prospektin kənarında 65 yarıma təklif olunur. 65.500-ə. Biz qonaq otağındaydıq değerli izləyicilər. Bir daha təqdim edim sizə. Çox geniş, işıqlı qonaq otağı var. Buradan keçək sizə mətbəxi təqdim edim. Burada yerləşir mənzilimizin mətbəxi. Təbii ki görürsünüz, mətbəxində pəncərəsi çölədir. Geniş, işıqlı mətbəxi var. Buradan keçək mənzilimizin yataq otaqlarından birincisinə. Birinci yataq otağıdır değerli izləyicilər, gözəl təmir olunub. Binada yaşayış var, artıq 20-25 ailə yaşayır. Kommunallar verilir vaxtında. Kısa bir müddətdə kupçada veriləcək. Yaxşı mənzildir, çox yaxşı mənzildir və yaxşı da qiymətə təklif olunur. 65 yarıma. Endirim nəzərdə tutulub. Burada da mənzilimizin növbəti otağıdır. İkinci yataq otağı. Uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Kifayət qədər ölçüsü var. Bura pəncərə qoyulub. Bura mənzilimizin giriş hissəsidir. Təbii ki istipoldur bura. Burada yerləşir mənzilin sanuzeli. Buranın da yeri istipoldur. Gözəl kafel metlaq seçilib bura üçün də. Daha ətraflı məlumat əldə etmək istəsəz, videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Qeyd olunmuş nömrə ilə əlaqə saxlayın, daha ətraflı məlumat əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm, sağ olun.